Пәкістанның Пешавар шәһәрендә Талибанның яраклы вәкилләренең мәктәбе һөҗүм итеп, онларча адамы өлдереп, йөзләрчә тәне замун алмагының идеяны бу яре харбиләр ва халат идеҗләр җәмләнде. Рәсмиләр хопсылык күчләренең яраклы һөҗүмчеләренең дөрдәсене өлдерәнлыгын, алтынчысының булса мәктәбен içinde өзүне атып өлдерәнлыгын хәбәр бердиләр. Талибанның мәтбуат вәкиле һөҗүмнең җавапкәрчелегене үз өстен алды ва һөҗүмнең Пәкістанның харбиләренең Демирғазык Вазиристан регионында кечергән Çərələrinə cavab bulunduğunu aytdı. Qazaxstanın paytaxtı Astanada 25 il bundan özəl olan zorluqlu vaqaların pidalarının xatirəsinə atavatan yadigarlığına gül qoyuldu. 1986-cı ildə studentlərin yolbaşçılığındakı protestlər xopsuluq güyüşləri tərəfindən zor bilən basılıb yatırılıbdı. Şeylədə yurdun qararsızlıq günü olan 16-cı dekabrdə 2011-ci ildə yurdun Janozen şəhərində polisiya nevit pudağının işçilərinin protestini batıb yatırıbdı. Şonda adından 16 adam vəfat olubdı. Uganistanın paytaxtı Kabulda resmiler Xitayı, Qırğızstanı, Tacikistanı, Uganistanı və İranı birləşdirəcək demir yolun quruluşu arada ulaşığa qol çəkənliyini ilan etdilər. Uganistanın cəmiyyətçilik işlər boyunca vəkilləri Dünya Bankının və Aziyanın Ötüş Bankının proyektinin maliyyələşdirilməyinə qatnaşyanlığını aytdılar. Proyektin texnik iqtisadi əsaslandırışının 2016-cı ildə tayyar olmağına qarşılayar. Siz günün təzəlikləri bilən tanış oldunuz.